Salam, hər vaxtınız xeyir olsun dəyərli izləyicilərim. Bugünkü videomda da uşaqlar üçün çox dadlı məktəbli bulkalar hazırlayıram. İlk növbədə 200 ml stəkan ölçüsü ilə bir stəkan ilıq süd götürürük, üzərinə bir xorə qaşığı, yəni qramla desək 10 qram quru maya əlavə edirik. Və ümumilikdə bizə bir stəkan, yəni 200 qram şəkər tozu lazımdır. Şəkər tozundan da bir az əlavə edirik mayanın üzərinə mayanı aktivləşdirmək üçün ümumilikdə götürdüyümüz undan da 2 çay qaşığı əlavə edib bunları bir az qarışdırırıq və üzərini bir çay dășmalı ilə örtürük. Bir qədər saxlayırıq, bir 15 dəqiqəçəmis saxlayırıq ki, mayamız aktivləşsin. Və gördünüz kimi mayamız bu cür aktivləşir. Maya aktivləşdikdən sonra üzərinə bir stəkanda ilıq süd əlavə edirik. Ümumilikdə 2 stəkan, yəni 400 millilik süddan istifadə etdim. Və qalan şəkər tozumuzu da üzərinə əlavə edib, yarım çay qaşığı duz əlavə edirik. Bukalarımızın daha da gözəl, ətirli alınması üçün bir paket də şəkərli vanilini əlavə etdim və yarım stəkan, yəni 100 milli. Mən burada kərə yağı əritmişəm, kərə yağından istifadə edirəm, amma kərə yağının yerinə istəsəniz, duru yağdan da istifadə edə bilərsiniz, yəni fərq etməz. İki ədəd də iri yumurtanı götürmüşəm. Yumurtanın birinin sarısını ayırdım, qoydum bir kənarda qalsın, sonra da blokların üzərinə vurmaq üçün. Burada da bir bütöv yumurta və birinin də yalnız ağı var. Bunu əlavə edirik və bunları hamısını yaxşı-yaxşı qarışdırırıq. Ən sonda isə unumuzu əlavə edirik. Mən öncədən burada 8 stəkan un götürmüşəm, amma unun hamısını istifadə etmirəm. İndi bir qədərini istifadə edirəm. Sonda da göstərəcəyəm ki, sizdə nə qədər unumuz artıq qaldı. Ona görə sözlər də xəmiri yoğurarkən mütləq çalışın ki, unu birdəfəlik əlavə etməyin. Hissə isə lazım olduqca əlavə edərək yumşaq, çox gözəl bir xəmir yoğururuq. Reseptlərimdə hər zaman istifadə etdiyim stəkan ölçmə 200 ml stəkan ölçüsüdə, 200 ml stəkan ölçüsü ilə də 1 stəkan un 130 qram gəlir. Xəmir bir qədər yoğurduqdan sonra 1 xörəq qaşığı ev temperaturunda tam yumşalmış kərə yağı götürürük və sonda bu 1 xörəq qaşığı kərə yağını da əlavə edirik xəmirin üzərinə və bunu da yaxşı-yaxşı yoğuraraq həmin bu yağı da xəmirimizə yedidiririk. Xəmirin gözəl alınması üçün mütləq çalışım ki, xəmiri yaxşı-yaxşı yoğurum. Yumşaq bir xəmir yoğururuq. Daha sonra isə xəmirin üzərini örtüb ə, xəmirimizi saat yarımlıq mayalanmağa qoyuruq. Bir də ondan nəzərinizə çatdırım ki, mən burada 2 stəkan süddən istifadə etdim. Siz 1 stəkan süd və 1 stəkan sudan da istifadə edə bilərsiniz. Yəni südlə suyu yarı-yarıya -yarı -yarı əlavə edə bilərsiniz. Və videonun öncəsində mən qeyd etmişdim ki, 8 stəkan un götürmüşdəm. Baxın gördüyünüz qədər məndə 1 stəkandan azı 2 barmaq əskik unum artıq qaldı. Demək mən bu xəmir üçün 7 stəkandan hardasa 2 xorə qaşığı artıq un istifadə etdim. Artıq saat yarım keçdikdən sonra xəmirimi götürdüm. Baxdım ki, xəmirim çox gözəl mayalanıb. Xəmirin bir qədər havasını alırıq ki, xəmirdə maya qoxusu gəlməsin. Daha sonra isə xəmirimizi masanın üzərinə qoyuram bel kündələri ayırıram. Mən burada 100 qramlıq kündələr tutdum. Məndə demək bu reseptlə 17 ədəd kündə alındı. Yəni 17 ədəd bulkalarım alındı. 100 qramlıq bulkalar oldu. Burada baxın tərəzdə sizlərə çəkib göstərirəm. Kündələrimin hər birini 100 qramla tutdum. Xəmirlərimi kündəlirəm. Kündələdikdən sonra mütləq üzərini örtüb ev temperaturunda ən azı heç olmasa 15 dəqiqə saxlamaq lazımdır ki, kündələr biraz özlərini tutsunlar, yəni bir qədər kündəsini alsınlar ki, yayıb forma verərkən rahatlıqla forma vermək olsun. Çünki mayalı xəmlər dinlənmədikdə, yəni kündəsini almadığıqda yaydıqca baxırsınız ki, xəmir yığılır. Ona görə mütləq kündəsini almalıdır hardasa bir 15 dəqiqə, 20 dəqiqə belə. Kündəsini aldıqdan sonra baxın, götürdüydə görürsüz ki, xəmlər qəşəng həm şişib, həm yumşalıblar və bir-bir götürürük. Nə yağ vurmuruq, qətiyyən nə un vurmadan masanın üzərinə də yapışmır. Çox rahatlıqla gördünüz şəkildə biraz belə uzun uzunsov formada yayırıq və yaydıqdan sonra belə kəsiklər atırıq. Bu cür alətlərdən sizdə olmasa adi bıçaqla da kəsik ata bilərsiz. İçlik olaraq da mən burada həm kişmişdən istifadə edirəm, bir də biraz evdə məndə goz ləpəsindən şəkər qarışımı var idi. Yəni paxlava içliyi desək bu içliyimdən var idi və hər ikisindən istifadə edirəm. Bu da zövqdən asılıdır. Hansı içlikdən ürəyiniz istəsə, zövqə görə istifadə edə bilərsiniz. Gördüyünüz şəkildə baxın, bucur forma veririk. Və yayarkən yaxşı olar ki, kündələrin alt hissəsindən yayın, çünki kündələdikdə alt hissəsi biraz nahamar qalır. Yaydıqda da həmin hissədən yayanda həmin o nahamar isə içəridə qalır. Və uzunsoq formada hər birini qatı yəninə yağ vurmadan, nə un vurmadan yayırıq. Və mən qoz içlindən qoyanda burada bir çay qaşığı yarım içlikdən əlavə edirəm içərinə. Baxın kənarlarını belə bəlkidirəm, sonra da forma verirəm. Bunlar baxın gördünüz ki, biraz belə naziq görünə bilər sizlərə, amma həmlisinin içərisində qalıb kündələrin alacaqlar, həm də bişərkəndə çox gözəl şib qabaracaqlar. Və 17 kündəmin, 17-sini də mən bu üsulla kəsirəm, içlikdən əlavə edirəm, həm kiçmişdə, həm də ki qoz ləpəsi və şəkər qarışımı olan içlikdən istifadə edib bükürəm. Siz içlik olaraq burada cəmləndən də istifadə edə bilərsiniz, qatlaşdırılmış süddən də istifadə edə bilərsiniz bu qalıb təbii ki, sizlərin zövqünə. Heç bir şey əlavə etmədən, yəni içlik əlavə etmədən sadə formada da bişirə bilərsiniz. Bulgalarımızın hamısını büküb hazır etdikdən sonra, demək, məsafəli şəkildə yağlı kağız sərilmiş listimizə düzürük. Mütləq məsafəli şəkildə düzün ki, çünki bunlar bişərkən də şişəcək, bir-birinə yapışmasınlar. Əgər yağlı kağızınız olmasa, onda sadəcə listi yağlayın, üzərindən də biraz belə un səpin və xəmləri düzün üzerinə örtürük, hazırladıqdan sonra bunları ə, ev temperaturunda hardasa bir 30 dəqiqə, yəni yarım saat desək gözlədirik. Yəni yarım saat gözlədin ki, bulkalarınız bişərkəndə qəşəng yumşaq olunsunlar. Yarım saat keçdikdən sonra, demək ki, mən öncədən ayırdığım bir ədəd yumurtanın sarısı var idi. Bir dənə də yumurta sarısı əlavə etdim bura, çünki bir ədəd yumurta sarısı bəs etmir. Ümumilikdə iki yumurta sarısına bir çay qaşığı süd əlavə etdim. Süd olmasa südün yerinə duru yağ da əlavə edə bilərsiniz. Bunları yaxşı-yaxşı qarışdırıb bulkalarımızın üzərinə çəkirəm və zövqə görə də üzərinə demək ağ küncütlə çörəy otunun qarışımından səpirəm. Sobamı da öncədən yandırmışam. Mən bulkalarımı konveksiya rejimində 180 dərəcədə 25 dəqiqə müddətində bişirib götürdüm. Amma adi kiçik konveksiyası sobalarda isə 190-200 dərəcə arasında bişirə bilərsiniz. Uğurlarımız 25 dəqiqə müddətində bişib hazır olar. Gördüyünüz kimi bulkalarımız çox gözəl alınıblar. Xana kimi qıpqırmızı qızarıblar, yup yumuşaq, pambıq kimi çox ətirli bulkalarımız alındılar. İnandırım sizlər ki, satışda satılan bulkalardan qat-qat dadlı, ləzzətli və görünüşü də gördünüz kimi çox gözəl alınır. Ona görə də mütləq özünüz bu cür ləzzətli bulkalardan evinizdə hazırlayın, uşaqların məktəbli çantasına qoyun, aparsınlar və nuşətsinlər və bulqalarımız bişdikdən sonra mütləq tam soyumasını gözləmək lazımdır. Mən sobadan isti-isti bulqalarımı çıxan kimi üzərinə bir çay dəsmalı atıram. 5 dəqiqə belə saxlayıram çay dəsmalı üzərində. Daha sonra isə götürürəm. Bu cür etdikdə bulqalar daha da yumşalır. Yəni üzəri daha da yup yumşaq, çox gözəl olur. Və 5 dəqiqədən sonra artıq çay dəsmalının üzərindən götürürəm və saxlayıram ki, tam soyusunlar. Və artıq burada bulqalarımız soyuyub, gördünüz kimi çox gözəl görünürlər siz də zövqə görə həm kişmişli, həm qozlu bulkalardan hazırlaya bilərsiniz. Uşaqlarınız necə sevirsə, həmin içlikdən istifadə edə bilərsiniz. Baxın bu da iç görünüşü, yumşaqlığıdır. Gördünüz kimi çərsidə çox gözəl bişib. Şey. Resepti videonun alt bölümündə qeyd edəcəm. Ordan baxıb sizlər də hazırlayarsınız. Əgər biraz çox hazırlamaq istəsəysiz, onda ərzaqların miqdarını 2-yə vuraraq, yəni 2 dəfə artıraraq xəmiri yoğurup hazırlaya bilərsiniz. Bir də dəyərli izləyicilərim, sonda onu da qeyd etdim ki, sizlərin də fikrini bilmək istəyirəm. Mən videolarımı istəyirəm ki, hər zaman eyni saatda paylaşım, yəni 20.00 və ya 21.00, yəni bunun arasında qalmışam 8-də və ya 9-da. Sizlərə də hansı vaxt uyğundsa, çox xahiş edirəm şərh bölümündə qeyd edin. Yəni videolarımı hər zaman eyni vaxtda, eyni saatda paylaşım. Saat 20:00 və ya 21:00-də onu mütləq şərh bölümündə qeyd edin. Göz haqqınızı halal edən videonu bəyənnisə like düyməsinə basmağı unutmayın. Sağ olun.